Sevgilisin zindana koydu Müslümanlığı alemde Züleyha ya derdi
Thank you.
Sıram. Sağ ol. Bu güzel musikinin sevgilinden biraz ayrılmak istedim. Sözü gerek gülüşe, poeziye. Gelin. Azer bunu yeri dinleyin. Hürmetli beyler, hürmetli hanımlar, icazı verin ilk növbədə mən əhvalatı başlamazdan əvvəl burada yerləşən bütün anaları, bacıları, qardaşları Nowruz bayramı münasibətini ürəkdən təbrik edirəm. Sizin hamınıza möhkəm can sağlığı, uzun ömür. Allah Teala ürəyinizdə olan bütün arzuları daimə yerinə yetirsin. Xoşbəxt olasınız. Çox sağ olun. Hər canlar əvvəli var olsun. Yaşasın, el çalmayanlar iki yerdir. Çok garip, çok kaşen bir gülmeli ehvalat danışım. Bunu bana Adalet Halim tavşırır ki ancak bunu danışmalısın. Ben de yumurlar çoktu indi bu bir 10 dakika sekreter içeri bana 10 dakika verirler. Bu böyle şeydi, çok sağ olsunlar. Mehriban bazılar, mehriban kardeşler, tahminen 15-20 yıl bundan evvel bizim şehrimizde balaca boy bir kişi var idi, klarnet çalan idi. Adı da Elyağa idi. Şimdi hesap edin ki, mesela 42. ilde bu adamın boyu balaca idi. Şimdi görünen boy da idi, merhum dünyasını değişir. O Elyağa'nın, Allah ve nevzi rahmet eylesin, müharibə vaxtı başına gelen ehvalatı Ədalət müəllim məndən xahiş edib ki, onu danışım. İndi mən xahiş edim, hamımız təsəvvürünüzə gətirin ki, sizin qarşınızda həmin klarnet çalan balaca boy, kiçik boylu Əliyağa Ağayev yanıb və müharibə vaxtında başına gələn əhvalatı sizə danışın. Deyir, Allah göstərməsin, 1942-ci ildə cəmaati şıdırığı əsgər apardılar. Mənim də 19 yaşım var.